İbn Teymiyyənin kitablarını oxumaq üçün nə etmək lazımdır? Ərəb dil bilmək lazımdır. İbn Teymiyyənin kitablarını oxumaq üçün ərəb dil bilmək lazımdır, dostlar. Ən birinci, ərəb dili bilmək lazımdır ki, oxuyarsan kitabını ərəbcə daxı. Ondan sonra onun kitablarını oxuyub başa düşmək üçün çox onun kitabını oxumalısan. Onun kitabını daha çox oxumalısan ki, üslubunu biləsən. Çünki üslubunu bilməyəndə ərəb dilini bilsən də çətin olacaq sənə kitabı oxuyub başa düşmək, həqiqi mənada. Çünki Şeyxülislam İbn Teymiyyə rahimehullah elə bir vaxtda yaşayırdı ki, onun yəni o vaxt elm çox inkişaf eləmişdi. Və rahimehullah güclü alim olub, böyük alim olub. Onun kitabları bir mənada qərizdir. O mənada çətindir. Yəni oxuyub başa düşmək olmur. Yəni kitabın haqqını vermək olmur. Yəni müəllifin haqqıdır ki, sən onu oxuyub müəllifin muradınla izah eləyəsən. Müəllifin muradı nə idisə kitabı yazmaqda o sözdə o cür izah eləyəsən. Çox təəssüflü olsun, bəzi də görürsən açıb oxuyur, açır Şeyxülislam İbn Teymiyyə kitabını izah eləyir sənə öz istəyinlə. Bu lazım deyil. Şeyxülislam İbn Teymiyyə rahimehullah nə deyirsə, onun muradın nədirsə onu izah elə. Əgər səhvdirsə sonra bir də səhvdir. Düzdürsə sonra bir də düzdür. Və Şeyxülislam İbn Teymiyyə rahimehullah yəni böyük elmə sahib olduğu üçün və onun vaxtı, yəni elm inkişaf çox etdiyi üçün yəni münaqişələr çox eləyirdi rahimehullah. Əşarilərlə, Müsəlman Muhtazilə, Cəmilərlə, Rafizilərlə, xüsusən kitablar yazıb Rafizilər haqqında. Yəni, əksər kitablarına baxsan, rəddiyədir, rudud deyirlər, rəddiyələr verib. Mən, yəni, müxtəlif məzhəblərə. Və oxuyub başa düşmək olmur, çətindir. Əgər oxuyub başa düşmək istəyirsənsə, kitabını çoxlu oxumalısan, onun kitabını, məhz onun kitabını. Hətta üslubunu bir neçə müddətdən sonra əzbərləyəsən ki, şeyxin üslubunu bildim artıq. Nədir? Nə deyil? Yoxsa azacaqsan, şeyxin kitabını oxuyub azacaqsan. Nə qədər olur, vallahi, azdırmaq istəyir bilə məni şəxsən onun kitablarınla. Nə qədər olur? Başqa məzhəbə sahibləri də, hətta özümüzdən olan yəni insanlar da əhl-i sünnədən, yəni onlar öz rəylərinə, öz havalarına uyğun fırlatmaq istəyir bilə Şeyxülislamın sözünü. Baxırsan, zahirən oxşuyur. Amma Şeyxülislamı tanıyanda, İbn Teymiyyənin kitablarını çoxlu mütaliə eləyəndə baxırsan ki, bu insan bunu deyə bilməz və bu insan üslubu ola bilsin burada deyib bu cür, başqa yerdə başqa cür izah eləyib. Və misal üçün, Adəm əleyhissələmin, Adəm Peyğəmbərin hansı cənnətdən qovulduğu haqqında. Adəm əleyhissələm yer üzündəki cənnətdən qovulub çıxardılıb, yəni cənnət baxçadır, yoxsa həqiqi olan cənnətdən, hansı ki Allah təala onu müttəqilər üçün hazırlayıb. İxtilafdır. Şeyxülislam İbn Teymiyyə rahimehullah bir kitabında, səhv eləməsə fətavasında deyir ki, kim desə ki, yer üzündən çıxarılıb, yəni yer üzündəki cənnətdən yəni qovulub, bidətçidir, Mu'tazilə fəs, yəni nə qədər ittiham edir orada, nə qədər ittiham edir ona? Yəni, açıq aydın ittiham edir orayı. Bidətlə. Yəni, söz bərbat sözdür, həlak edici. Lakin, Nübüvvət kitabında, yəni ömrün axırında yazılan kitabıdır, Nübüvvət. Orada deyib, məsələ ixtilaflıdır, bu daha üstündür, Subhanallah. Yəni, belə olur, yəni, görərsən onda, onun kitabında misal üçün belə desin və sonra obisi kitabında bir az başqa cür izah eləsin və ya misal üçün bu, yəni belə şeylər tapsan, yəni sən şeyxin üslubunu bilsən ki, yəni şeyx nə məqam sahibi idi, şeyx neyirdi kitablarda, şeyx bidətçilərdən nə haldaydı, nə müamilədə idi, şeyxin elmi səviyyəsi haradadır, yəni kitabları necədir? Misal üçün, o qədər olur, vallahi, burada deyib üstə örtülüb. Yəni, mənim şəxsən qarşıma çıxıb. Deyib, başqa yerdə deyir ki, burada dediyim sözdə istəyim budur, deyir. Burada açıqlamayıb, üstə örtülü danışıb. Deyir ki, orada dediyim söz, orada dediyim sözdə məqsəd bu olub. Yəni, sən bunu bilməsən, bunu oxuyub azacaqsan axı. Yəni, kitablarını geniş mütaliə eləməyən adam azacaq Şeyxülislamı. Və ya misal sonra, rahimehullah, Dar Ta'arud, Aql və Naql kitabında, o məntiq, Quran və sünn, əqil Quran və sünnədən öndədir, deyənlərə cavab. Yəni, əqil daha şeydir, əvvəldir. Və orada görsən, münaqişə eləyir, rahimehullah. Və münaqişə əsnasında, yəni, misal üçün, 20 səhifəli münaqişədir, 20 səhifəli, oxuyursan, kitab Şeyxülislamındır. Orada deyil, filan indir, filan indir. Və sən o qədər Şeyxülislamı tanımalısan ki,
onun etiqadı nə etiqaddır, sahibidir. Necə kişi olub, insan olub, hansı mənhəc sahibi olub, sən o söhbətləri qarışdırmamalısan. Bu, bunun hansıdır? Adam oxuyub, azda bilir, bu, burada, deyəsən, fəlsəfəçilərin sözünü işlədir. O qədər olub ki, mənə gətirib subut eləmək istəyiblər ki, yəni özümə, yəni başıma gələn hadisə, yəni hadisə danışıram. Şeyxülislam İbn Teymiyyə rahimehullah deyir ki, aləm, bu dünya var, əzəlidir, əvvəl olmayıb. Fəlsəfəçilərin sözü, filosofların sözü. Yəni bunun əvvəl olmayıb aləmi. Subut eləyib sözünlə. Lakin yəni həm olsun Allah, yəni tərifləmək kimi danışmamdır, sadəcə ibrət kimi danışıram ki, yəni bu söhbətlər o var, yəni Şeyxülislam İbn Teymiyyə rahimehullah bilsə ki, başqa kitablarında nə deyir? Deyir ki, misal üçün, bu sözü ilk deyən Ərastudur, misal üçün, Əflatundur, yəni bu bidətçilərin sözüdür, bu söz həlak edici söz. Yəni insan bilsə, misal üçün, bu sözləri ayıracaq, yəni çətindir, insan gələk fəhəmi olsun, yəni başa düşmək qabiliyyəti olsun, şeyx olsam yaxşı tanısın, bilsin ki, yəni necə insandır, bu söz onu deyərmi o sözü, həbəkə sən tutanmamısan, münaqişə əsnasında sözlər işlədir, yəni sən o sözləri, yəni cürbəcü söz işlədir və aralarında bidətçilərin sözü olur. Hansısa inhiraf əhlinin, zeyq əhlinin. Və sən də deyirsən ki, bu deyirsən onun yəni, sözüdür, oxşuyur. Bu onun sözü deyil, bu onun sözü danışıb. Nisbət eləməkdə çətinlik, yəni nisbət eləməkdə hansına çətinlik çəkirsən. Ona görə insan Şeyxülislamın yəni, kitabını çox oxusa, inşallah üslubunu bilsin, inşallah ki, həm ərəb dilini bilsə və Allahdan fəhm istəsə, ola bilsin yəni Şeyxülislamın kitablarını başa düşə bilər, Allah aləmdir.